Belə ki, Azərbaycan prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq Füzuli şəhərinə növbəti köç kərvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç kərvanı aprelin 22-sində Bakı şəhərinin Qaradağ rayonundan yola saldı. Bu mərhələdə Füzuli şəhərində daha 39 ailə, 172 nəfər köçürülür. Xatırladaq ki, indiyədək Füzuli şəhərində 705 ailənin, yəni 2689 nəfərin daimi məskunlaşması təmin olunub. Füzulidən çıxanda 19 yaşım vardı, gənc qızıdım. İndi ailəmlə gedirəm. Gələndə atamla, anamla gəlmişdim, Allah onlara rəhmət eləsin. İndi ailəmlə gedirəm. Bu günümüzü şəhidlərimizə borçluyuq. Allah onların analarının əlindən öpürəm. Allah şəhidlərimizə rəhmət eləsin. Valla sevincimizin həddi hüdudu yoxdur. Çox sevinirik bugünkü günümüzə. Şəhidlərimizə minnətdarıq oluruq. Qarşısında baş əyirik bütün analarının, atalarının qarşısında baş əyirik. Mən vətənimdən qaçqın didərgin düşərkən oğlum yaşındaydım. Nəhayət ki, öz oğlum öz vətəninə, atay-baba yurduna qayıdır. Bu torpaqların azad olunması uğrunda şəhid olan bütün şəhid qardaşlarımızın ruhu başında baş əyirəm. Valla bu günlər üçün biz həmişə çox darıxmışıq. Bu günlər arzusu ilə yaşamışıq. Allah Taala can sağlığı versin dövlət başçımıza, prezidentimizə. Bizi bu günlərə qovuşdurdu. Allah şəhidlərimizə rəhmət eləsin.